Sadık dayıyla bizlerin yolculuğu, yol yoldaşlığı çok olmuştu. Sadık dayı Kenan'ın yarım kalan arzularını yerine getirmeye çalışırdı. Ne teessüf ki Sadık dayı da arzuları yarım kaldı. Ben bugün inanırım ve güvenirim ki bizim değerli Saadet anamız Sadık dayının da Kenan'ın da yarım kalan arzularını yerine getirecek. Allah Saadet anamıza sevin versin. Allah şehitlerimizi Sadık dayının mekanını cennet eylesin. Bugün bizimle birlikte birçok medya nümayendeleri de burada iştirak ediyor. Zefer TV kanalı bütün rehberliğiyle birlikte buradadır. Zefer TV az saygı ve Uğur Yolu TV az saygı da istedi ailenin yanında olsun. Saadet Ana, bilirim bugün sizin için danışmak çok ağırdı. Çok ağırdı. Ama ben isteyelim ki siz gelip bir kendine danışasınız. Gel buraya, yanınıza gel. Eğlenceli. Söz verdim, sağlığım bile bir gününü ağlamayacağım. Çünkü o bir kahraman oğlu devletimize bağışladı gitti. O gururlu atı gibi gitti. Kenan'ın tek özünü yok, özünü uzalardan uzalar. Hem Allah katında, hem de halkımızın içinde uzalardan uzaylandı. Hepsinin de az yaşına bakmayarak, atasını da əsr, qeyrəman atasıyla da getdi. Prezidentə bərabər, bəyli raxanlara bərabər bir ata kim onu yola saldı. Onun indi ruhu buradadır. Mən bilirəm, onun ruhu buradadır, atasının yanındadır. Allah bura gələn, mən daha mızamıza sağ eləsin, bizlərə sərin. Mən bilirəm, sizlərə yaxsın, Allah Kenan'ımızın timsalındaki değerli şehitlerimizin mekanlarını cennet eylesin. Saadet Ana, ben size güvenirim. Ruslan her zaman sizin yanınızda olacak bizlerle beraber. Allah Kenan'a sevin versin. Kardeşini, asasını, yarım kalan arzularını o devam ettirsin. Saadet Ana, başın sağ olsun diyelim. Her birimizin başı sağ olsun. Allah sizin aileye bundan sonra acı göstermesin. Her zaman kapılarınıza hayırlı günlere gelir. Aypara bacım, size minnettarım. Sadık dayı yol boyu her zaman sizlerden danışardı. Allah her birinize sabır versin. Allah şehitlerimize rahmet eylesin. Bazılarımıza da Allah'tan şefa diliyle. Sen dünyasında yaşayanları, atalarımıza, analarımıza, hamısına rəhmət eləsin. Sadık abi düzdür, mən yaşda ondan balaca olmama baxmayaraq, yani bir şahidimiz biliyorsun. Yani gün ərzində o insan məndən ən aşağısı və 6-7 dəfə danışmasa, o insan yaxınırdı. Yani axırıncı son nəfəsinə kimi mən toyda aydın, mənə zəng elədi ki, bəs mən o... Mən o... Mən özüm genə deyirəm, həm beşə, o oturur özü şəhid ailəsi olmağına baxmayaraq, o bütün şəhid ailələrinin yanında, o bu günlərin dünyasını dəyişməmişdən qabaq mənə zəng elədi ki, mən sənə iki dənə şəhid ailəsi əmanət edirəm, bu biri də Allah şahididir. Dedi, çalışdığın qədər, dedi, onu mən nəzərimdən keçirmə. Həmişə çalış, bizə eyv yox, gecdə ola bilər gələrsən, amma çalış onların önündə həmişə tez-tez olur. Onun balasını işıqlandır, onun övladının yanında olur. Nə bilim, nə deyə bilərəm, yəni mən, sən üç gündür ağlayıram, and ol Allaha deyirəm, yəni o insan, mən özüm həmdə ikinci qrup müharibə iştirakçısı mən, özüm həmdə bütün müharibələrin hamısını görmüşəm. Amma qurban olma Allaha, yəni mən o insanla həmişə, gurur duyurdum. Sən nətər bir dost duyduq da dost. Nətər deyim, mən nətər izahinin fikrini çatdırım sizə ki, siz o başa düşəsiniz. Yəni o insana bir eyv görmədim də, mən o insandan bir eyv görmədim. And ol Allaha deyirəm, baxmayın ki, şəhid atası olduğuna görə deyirəm, xeyr. Vallahi billahi deyirəm. Nə bilim, hər bir şey ola bilərsən, alim də ola bilərsən, dahi də ola bilərsən. Amma insan olmaq çox çətin bir şeydir. Mən o insanlığı, mən o dahili, hər bir şeyi o insanlığı görürüm.
Vallahi. Allah. Bəli, Allah sizlərə səbir versin. Burada oturanların hamısına səbir versin. Yəni bu şəhid tək bir ana üçündür, bütün xalq üçündür. Allah Ali Başkomandanımızı qorusun. Ordumuzu qorusun. Bizim gözəl ziyalilərimiz var, müəllimələrimiz var, müəllimlərimiz var. Allah onlara dəyməsin, onları bizim üstümüzdə nəsib eləməsin. Başqa mən düzdür istəyirəm. Sizin qarşınızda belə danışıram. Amma deməliyəm, iki gecədə anlıq Allaha deyirəm ki, o insan mənim yuxumdan çıxıb. Allah sənə səbir versin. Doğrudan da Sadıq dayı özü bir şəhid atası olmağına baxmayaraq hər zaman xeyirxah işlər görürdü. Hansı qapılara getsək, hansı evə getsək, hansı ailəyə getsək, Sadıq dayı onların maddi cəhətdən ehtiyacların qarşılayırdı. Yəni şəhid ailələrini ziyarət etməklə, az təminatlı ailələrə maddi yardım eləməklə təsəlli tapırdı. Kənanın ruhuna, hörmət xatirinə çalışırdı ki, daima ailələrin qapılarını əli dolaqsın, Sadiq ana. Siz görmürdünüz, biz onun yanındaydıq, biz hər şeyi görürdük. Yəni biz axırıncı səfərimiz Sadıq dayı ilə ayın deməli 12-sində Şirvan şəhərinə oldu. Şirvan şəhərində Sadıq dayının son çıxışı oldu, mən belə deyərdim. O çıxışı ilə bizim qəlbimizdə doğrudan da bir böyük iz qoydu, getdi. Yenə deyirəm, vətən sağ olsun, başınız sağ olsun.